Şəxsi bəli, bütün sakinlər şikayətçidir. Kəndə qurbanlarımız 14 ildir memar. Biz burada zülümün içindeyiz. Bizim bir dəqiqə hal-hazırda nə işığımız var, nə qazımız var, nə suyumuz var. Heç bir şeyimiz yox. 2 manata su pulu veririk, 12 köpək işıq pulu veririk. Qeyri-qanunudur bunlar. 14 ildə. Neçə dəfə seçki keçmişsən? Seçki mən heç vaxt getməmişəm. Getmək lazımdır. Mən nətər mən gedim, anası seçki seçilmiş qoyulur da yerinə. Mən nətər gedim seçki? Seçkiyə getməlisən, öz namizəli seçməlisən, sonra ondan da tələb eləməlisən. Keçirik, keçirik. Bu arazini... İcazə verildi. Mən sakinəm, sakin. Gəl görün, sən də gəl. Gör. Onda bizə sakin. Bəy, mən buranın namizədiyəm bu ərazinin. Olar. Olar yox, ey. Siz sağ olun. İcazə verildi. Bu binada problem, biz öz vəsaitimizlə, ha, vəsait, pul yığmışam, 1900 manat, nə qədər pul veribsən burada, kimlər? Çox pul verir. Hə, bax, nə qədər pul veribsən? Nə qədər pul veribsən? Biz pul yığdıq, sayğaclara pul yığdıq. Verir belə ki, bura bizim sayğaclarımızı qoysunlar. İşığımızı çəksinlər, kanalizasiyamızı çəksinlər. Dedi, bizim vəsaitimiz yox. Biz vəsaitimizi yığdıq, verdirik. Bizim pulla vəsaitimizdə heç də eləmədilər. Pulumuz da getdi ortada. Bu dənə ikinci qlof ümlikdə 800 manat pul istəyirlər bizdən. Lifti bunu yığırlar, işi bunu, hamısı yığırlar. Amma burada bir dənə iş getmir. Afrikada belə yaşayış yoxdur. Mənim oğlum 4 dəfə Azərbaycan bayrağını qaldırıb, Avropa dünya çempiondur. Biz bir dənə binanın üstünə çıxmanla görün, hamı gəldi ki, bizim problemlərimizi bildirir. Binanın üstünə çıxanacaq, yolu kəsərdi, yenə gələrdi. Vay, yolu da kəsmişim. Ay, qardaş, bir dəmək istəyəm. Əlcəm amcəm, əlmənim, Təzə təyin olmasın, sıraqlar var. Və icra məmuru mənlə söhbətin qatırsa, razı qaldısa, valla əgər dediklərini eləsələr, biz razıyıq. Ayın 20-sinə qədər söz verdilər ki, şofiklər quraşdırılacaqdır, 80-ə yaxın söz. Ayın axırına qədər...